Yılanlar. Yılanlar sürünərlər sinifinin pulcuqlular dəstəsinə aid olan yarım dəstədir. Antarktidadan başqa bütün qitələrdə rast gəlinir. Onların aləmi heyvanlar, tipi xordalılar, yarın tipi isə onurğalılardır. Yılanlar elastik çənə quruluşuna sahibdir. Bununla da böyük canlıları uda bilirlər. Yılanların çoxu zəhərsizdir. Zəhərsiz yılan növləri ovlarına dolanaraq onları boğur. Zəhərli yılan növləri isə zəhərdən ovlamaq, yaxud özlərini qorumaq məqsədi ilə istifadə edirlər. Yılanlar qurbağa, quş, balıq, kərtənkələ, siçan, yumurta və s. ilə qidalanırlar. Yılanları öyrənən elm serpantologiya adlanır. Yılan dərisi pulcuqlarla örtülüdür, hamar və quru quruluşa sahibdir. Yılanların qarın və bel pulcuqlarının quruluşu fərqlidir. Dəri rəngləri də çox müxtəlifdir. Bəziləri bir rəngə, bəziləri isə 3-4 rəngə sahibdir. Rəngli yılanlar əsasən zəhərlidir. Ancaq zəhərli olmayan rəngli yılanlar da var. Bir çox canlı kimi yılanlar da dəri dəyişdirir. Köhnə dəri ağız tərəfdən cırılır, yılan daş, ağac kimi obyektlərə sürtünərək dərini çıxardır. Bu prosesin bir neçə funksiyası var. İlk növbədə yılan köhnə dəridən azad olur, həm də parazitlərdən təmizlənir. Yılan zəhəri başın arxasındakı zəhər vəzilərində toplanır və dişlər vasitəsilə ova yeridilir. Tüpürən kobra kimi bir neçə yılan təhlükə hiss etdikdə düşmənin gözünə tüpürür. Bəzi heyvanlarda yılan zəhərinə qarşı təbii peyvənd vardır və onlara zəhər təsir eləmir. Yılan qədim Misir, qədim Yunanistan, Türk-Fars sivilizasiyası, Xristianlıq, İslam kimi bir çox mədəniyyətdə yer alır. Qədimdə Misirdə yılan müqəddəs sayılardı. Saray divarlarında tez-tez yılan təsvirinə rast gəlinərdi. Fironun taxt və tacında yılan heykəlcikləri yerləşdirilərdi. Xristianlar inanırlar ki, İblis Adəm və Həvvəni aldadanda yılan cildində idi. Tip embleminde yılan kuponun içərisinə əyilmiş halda təsvir olunur.